Pandemiya dövründə dövlət işsiz şəxslərin sosial rifahına dəstək məqsədi ilə 600 min nəfərə 190 manatlıq bir dəfəlik ödəmə verdi. Xüsusi karantin rejimi yumşaldılsa da, dövlətin vətəndaşlara dəstəyi davam edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, ölkə başçısının tapşırığına əsasən hazırda işsiz şəxslərin özünə məşğulluq proqramlarının əhatə dairəsi genişləndirilir. Vətəndaşların ictimai işlərə cəlb edilməsi davam etdirilir. Pandemiya şəraitində dövlətin dəstək tədbirləri davam edir. Hazırda işsiz şəxslərin ictimai işlərə və özünə məşğulluq proqramlarına cəlb edilməsi işləri həyata keçirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıbov deyir ki, ölkə başçısının tapşırığına əsasən nazirlik tərəfindən ölkə vətəndaşlarının məşğulluğuna və sosial rifahına dəstək məqsədi ilə 4 istiqamət üzrə tədbirlər həyata keçirilir. İşsiz və iş axtaran vətəndaşlarımızın məşğulluğu və sosial dəstək tələbləri bununla yekunlaşmır. Əhalinin məşğulluq imkanının artırılması məqsədi ilə Cənab Prezidentin tapşırığı ilə və onun göstərişi ilə ödənişli ictimai iş yerləri ölkəmizdə yaradıldı və artıq məhz dövlət başçısının tapşırığına əsasən ödənişli ictimai iş yerlərinin sayı 38 mindən 90 minə çatdırılır. Hazırda Dost İş Mərkəzi vasitəsilə 61 min şəxs ictimai işlərə cəlb olunub. Hazırda özünü məşğulluq proqramının əhatə dairəsinin genişləndirilməsi istiqamətində atılan addımlar davam edir. Əsas məqsəd ailələrin bu proqrama cəlb edilməsi və onların sosial rifahına dəstək verilməsindən ibarətdir. Bu il 12 min ailənin özünü məşğulluq proqramına cəlb edilməsi işləri aparılır. Bunun üçün işsizlikdən sığorta fondundan 70 milyon manat ayrılıb. Gələn il proqramın əhatə dairəsi daha da genişlənəcək və proqramın genişləndirilməsində xüsusi olaraq Heydər Əliyev fondunun Regional İnkişaf İctimai Birliyi ilə əməkdaşlığı məxsusi vurğulamaq istəyirəm. Hər il 250 ailə bu proqram çərçivəsində bağışçılıq təsərrüfatları qurur və öz əməyi hesabına, öz zəhmətləri hesabına öz gəlirlərini formalaşdırırlar. Vətəndaşların məşğulluğunun təmin edilməsi üçün banklarla da əməkdaşlıq edilir. Bir çox vətəndaş artıq aktivlərlə təmin edilib. Banklarla da əməkdaşlıq həyata keçirilir. Aprel ayının əvvəllərində banklar tərəfindən proqram iştirakçılarına aktivlərin verilməsinə başlandı. Həmçinin Dünya Bankı ilə layihəyə başlanılıb və hər il 5000 ailənin özünün məşğulluğu bu çərçivədə təmin ediləcək. BMT-nin inkişaf proqramı ilə birgə 550-li olan şəxsin biznesə çıxışına dəstək veriləcək. Fazil Talıbov onu da bildirib ki, ünvanlı dövlət sosial yardımın təyinatının sadələşdirilməsi və müddətinin uzadılması işlərə həyata keçirilir. Bundan əlavə, işsizlikdən sığorta ödənişlərinin əhatə dairəsi genişləndirilir.